Salam əziz kanal izləyiciləri. Bugün biz Əhməd Rəcəblidəyik. Əhməd Rəcəblidə satışa çıxan bir obyekt var. Onu sizə təqdim etmək istəyirik. Qeyri-yaşayış sahəsi Əhməd Rəcəblidə yolun sağ tərəfində yerləşir. Bu qarşımda gördüyünüz stroy material dükkanlarının arxasında yerləşir. Qeyri-yaşayış qupçada qeyd olunub. İndi isə sizə daha yaxından təqdim etməyə çalışacağım. Deməli, Əhməd Rəcəbli küçəsi bax bu sol tərəfdə yerləşir bizim qeyri-yaşayış sahəmiz. Bu isə Dərnəgül yoludur. Deməli, bu qarşımda gördüyünüz bu bina əvvəlcədən rəsmi dövlət binası olub, sonra özəlləşib. Bina 600 kvadrat tikilidir. Yerləşdiyi torpaq sahəsi 18.17 sotdur. Bax, gördüyünüz bu bina 2 mərtəbəli binadır. Və bunun yerləşdiyi 18.17 torpaq sahəsi satışdadır. Hal-hazırda gördüyünüz bu irili xırdalı stroy material, inşaat malları, mağazaları həmin bu mülkün sahibinə təqribən aylıq 10.000 manata yaxın bir məbləğdə icarə haqqı ödəyir. Bax, gördüyünüz bu binadır. 10.000 manata yaxın icarə haqqı ödəyirlər bura. Və bugün onu satmağa qərar verdilər. Təklif olunur 2.5 milyon manata. Bu isə Çermetə gedən küçədir. Bu sağ tərəfimizdə yerləşən obyektlər müəyyən vaxtdan sonra sökülmək məsələsi var və əgər belə bir şey gerçəkləşsə, bu gördüyünüz obyekt birbaşa yola olacaq, yola Əhməd Rəcəbli küçəsinə baxacaq. Əziz izləyicilər, kanala abunə olmağı unutmayın. Bu qeyri-yaşayış sahəsi ilə bağlı suallarınız olsa aşağıda telefon nömrələrimiz var. Qiymətimiz 2.5 milyon manatdır. İzlədiyiniz üçün təşəkkür edirəm.